Sabirabadda pambıqçılığın əvvəlki şöhrəti özünə qaytarılır. Rayonda pambıqçılığın böyük ənənələri olub. Əsasən kəndlərdə yaşayan əhalinin xeyli hissəsi bu vacib sahənin inkişafı ilə məşğul olub. Son illərə qədər pambığın alış və satış qiymətlərində olan enmələr bu məhsula olan marağı xeyli azaldı. Ötən il cəmi 1600 hektar sahədə pambıq əkilib. Prezident İlham Əliyevin pambıqçılığın inkişaf etdirilməsinin zəruriliyi ilə bağlı açıqlamaları bu il Sabirabadlıları da hərəkətə gətirib. Artıq rayon fermerləri və torpaq istifadəçiləri pambıq əkininə üstünlük verməyə başlayıb. Bu il rayonda 6300 hektar sahədə çit səpin aparılıb. Pambıqçılığın inşafına dönüş yaranmağı başlayıb. Rayonun Sorra, Çölbeşdəli, Zalqarağaç kəndlərində daha çox pambıq əkilib. Hazırda tarlalarda bol məhsul yetişib. Pambıq sahələrində son biçərmə işləri görülür. Bu ayın sonunda məhsul yığılmasına başlanması planlaşdırılır. Artıq rayonunda fəaliyyət göstərən pambıq qəbuli məntəqələrində hazırlıq işlərinə başlanılıb. Məhsul bol olduğundan pambıq emalı zavodu 2 növbəli iş rejiminə keçməyi planlaşdırır. Pambıq strateji məhsul olduğundan dövlət bu sahənin inkişafına böyük diqqət edir. Əldə olunan məhsulun xarici bazarlara çıxarılması nəzərdə tutulur. Bu isə ölkəyə əlavə xarici valyutanın daxil olmasına səbəb olacaq. Orxan Bədalov CBC